islahatın tərəfdarıyam, islahatın yanındayım. Ve eğer bilsem ki, hakimiyyət daxilində bilirəm ki, bəzi qüvvələr məsələn islahatın əleyhindədir, mən onlara qarşı çıxıram. Mən hakimiyyət daxilində islahata karşı çıxan komandaya karşı mübarizə aparıram. Bu sözleri Kanal 13'e müsahibəsində AK Partiya Başkanı Tural Abbaslı deyib. O əlavə edib ki, hakimiyyətin ciddi kadr problemi var. Azərbaycan hakimiyyəti Hüseyin Bala Siyavuş kimilərin ümidinə qalıb deyə Tural Abbaslı əlavə edib. Niye bu islahat eləsin də? Zaten bəzilə belə, ay yox İlham Əliyev dursun biz gələk oturaq. Ay nə İlham Əliyev durub sənə yerini verəndi? Nə də sən İlham Əliyevin yerində otursan idarə edə biləcəksən. Partiya idarə edəmirsən. 5 adamı bir yerdə saxlayamırsan. Sən dövlətinə də idarə edəcəksən. Düzdür? Yəni bir anlıq fikirləşin. Şəxsən məsələn bu gün mənə gəldisələr ki, Tural hakimiyyət sizə verir deyirəm bir iki ay vaxt ver kadrlarımı yer. Çünki bu məsuliyyətdir. Amma bunun özünün olmamağı da baxın yapın özündə belə kadr problemi var. Bəli, mən onu demək istədim ki, bir Mikayıl Cabbarov 12 vəzifəsi var. Niyə? Orada niyə? Yenə də iktidarın kadr siyasetini bakın, düzgün... Partiyaların belini qırandan sonra müxalifət partiyaları avtomatik olarak müxalifət partiyaların rəqibi yap idi. Yap da işləmədi. Yap qaldı Tağ Əhmədovların, Hüseyin Bala Mirərəmovların, Məlahət Hüseynovların, Siyavuşların ümidinə. Düzdür? Yəni bunlar nə kadr yetişdirəcək? Kim yetişir? Özün nə bilir ki kim yetişdirsin? Yəni partiyalar siyasi məktəbdir. Düzdür, partiyalar nazir yetişdirər, partiyalar prezident yetişdirər, yəni, deputat yetişdirər. Yəni xalq hərəkatları olan hamısı yetişdirilir. Eynən, siz baxın, müxalifətdə dünənə sıra günə qədər, indi mənim kimi bir iki adam çıxanına qədər, müxalifətdə, siyasətdə, iqtidarda da müxalifətdə də 89-cu ilin adamları idi. Düzdür, bir dənə yeni adam idi. Əli Həsənov 89 görməmişdi. Və yaxud da Ramiz Mehdiyev görməmişdi. Hamısı müxalifətdə də eyni. Deyin ki, yox, bəy, o filan müxalifətçi var, o meydandan çıxmıyor. Nətər ol, bu xalq o qədər xədim. Hətta gələnlərin əksəriyyəti ilə müxalifət o dönəm müxalifət. Amibdən keçib çox, mən əvvəlində Amibin Arzuxanbədən deyirəm, qədər bu hakimiyyətin kadr bankını siz doldurmuşsunuz. Yəni ki, biz bu artıq sistemin o, bir söz var idi, sayıdın, zastoy, yəni dalanmaq, durğunluq, elə bilin ki, o turbanın ağzı dolub, o sulıq vurur, o ilənir artıq. Yəni ki, yeni iş də yoxdur. Nə iqtidarda, nə müxalifətdə. Bir nazir 30 il necə qala bilər? 25 il, 27 il, nə bilim. Ən azı, ən də mən heç işləyəmədim deyən nazir 13 il işləyir. Belə şey olar. Yəni nə bu xalq bir nazir yetişdirəmdir? O dediyim o sistemin məsələsi idi.